Bakının müasirləşdirilməsi, şəhərin ən modern standartlara cavab verən əsaslarla abadlaşdırılması istiqamətində görülən işlər, yaşıllıq zolaqlarının, parkların salınması ilə paralel şəkildə davam etdirilir. Belə parklardan daha biri Azərbaycan Prezidentinin 18 avqust 2023-cü il tarixli sərəncamı ilə qurulan Nərmanov rayonu Vaqif prospekti, Ceyhun Hacıbəyli küçəsi, Şəmsi Rəhimov və Nəsib bəy Yusif bəyli küçələrinin kəsişməsində yerləşəcək. Antena parkı kimi tanınan bu ərazi əvvəllər baxımsız vəziyyətdə olub. İstirahət parkının yenidən qurulması və bərpası ilə əlaqədar bu ərazidə yararsız vəziyyətdə olan bəzi tikillər sökülüb. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov məlumat verdi ki, 19 hektar ərazini əhatə edəcək parkda müasir tələblərə cavab verən 2 ədəd 2 mərtəbəli restoranın tikilməsi, Dədə Qorqud Parkı ilə əlaqələndirici tunelin qurulması, mövcud tarixi inzibati binanın təmir bərpası, 2 fəvvarə, içməli və yanğın su anbarlarının qurulması, parkın ərazisində abadlaşdırma və ümumi sahəsi 13,8 hektar olan yaşıllıq sahələrinin salınması, işıqlandırma, piyada və velosiped yollarının çəkilməsi, uşaq əyləncə və idman meydançalarının yaradılması və s. işlər nəzərdə tutulub. Dövlət başçısına eyni zamanda Binə qəsəbəsi ərazisində Yaşıllaşdırma Təsərrüfatı Birliyinin yeni salınmış istixanası barədə də məlumat verilib. Qeyd edilib ki, burada 1 milyona dək gül əkiləcək və bu sahədə idxalın həcmini əhəmiyyətli dərəcədə aşağı salmağa imkan verəcək. Beləliklə, yeni salınacaq park Azərbaycan dövlətinin ekoloji tarazlığın qorunması, yaşıllıqların artırılması, o cümlədən Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində görülən işlərə daha bir tövbə olacaq.